Avqustun 21-i saat 07:05-dən 07:20-yədək Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri Azərbaycan ordusunun Xocalı rayonu istiqamətində yerləşən mövqelərinin qarşısında uzun müddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstəriblər. Ordumuzun bölmələri tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Müdafiə Nazirliyinin məlumatına görə bundan başqa saat 09:30-dan 10:10-adək Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeçər rayonu Yuxarı Şorca Yuxarı Zağalı yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrindən, ordumuzun Kəlbəcər rayonu, Zəylik və Bəzirxana yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətlərdə cavab tədbirləri görülüb.